Azərbaycanın dövlətinə xələl gətirən bu unsurlardan təmizləmək üçün informasiya məkanında əlindən gələni etməli əsirgəməyib. Biz ailəli Azərbaycanı sevən, dövlətçiliyimizə ziyan dönməməsi üçün canımızdan belə keçməyə hazır insanlarıq. Əbəz Zeynalı belə bir ailədə böyüyüb. Bugün Azərbaycan zindanlarında deyil, Azərbaycan dövlətinin yanında fəaliyyətini davam etdirməlidir. İnanıram ki, ümid edirəm ki, istəyirəm ki, siz buna, bizə, oğluna qarşı uzanan bədniyyət əlləri kəsəcək və törətmədiyi cinayət iddiasıda bunu xilas edəcək və rəhbərici əsaslarla azadlığa qovuşması üçün daha bir addım atacaqsınız. Hörmətli məhkəmə, bu müraciət ananın səsi, hissləri, həyəcanlarıdır. Burada ananın layihəsi duyulur. Ana müqəddəsdir, onun səsi isə ilahi səsdir. Bu müqəddəsli uyumlu çağırışları sizə çatdırıram. Sağ olun. Çəkənlər bir az irəli gəlsin, bir nəfər də qabaqdan çəksin. Var, məhkəmə qərarını verib, qaydada davam edir. Buyurun. Hündürdən danışın, zəhmət olmasa. Yerimizdən danışın. Əvəz Zeynalıya qarşı ilərin sürülmüş iddiamlarla bağlı Fəxrəddin Məhəmmədə adlı məlumat verdi və edilmək istəyirəm ki, yəni 178.200.304.32.32.312.2 və 312.1 günümüzün maddələri ilə iddiam ilərin sürülüb. Ancaq hesab edirəm ki, bu iddiam tamamilə əsasızdır və aylardır davam edən məhkəmə istintaqında bu xüsusatı ortaya çıxardı. İlkin olaraq başlayıq 311-ci maddələrin verilmiş iddianlardan. Edildiyim ki, 311-ci maddə, yəni rüşvət alma, pasiv rüşvət olub, dispozisiyasına girir, rüşvət alma, yəni vəzifəli şəxsin xidməti vəzifəsinin, səlahiyyətlərin icrası ilə əlaqədar hər hansı hərəkətə, hərəkətsizliyə görə, eləcə də xidmət üzrə ümumi himayə dağılıq və ya laqeydliyin müqavirəsində, belə deyək, İmtiyaz, nemət və s. istəməsidir. Yəni, burada diqqət çəkmək istədiyim məqam ondan ibarət ki, burada sırf vəzifəli şəxsdən söhbət edir. Və Əvəz Zeynalovla irəli sürülmüş iddiamda onun vəzifəli şəxs kimi göstərilsə də qəti olaraq deyə bilərəm ki, onun vəzifəli şəxs olması barədə iddiamın qeydləri və gəldiyi qənaət yanlışdır. Onun xural yayınları məhdud məsuliyyətli cəmiyyətini təsis edib, həmin cəmiyyətin baş direktoru olmaqla vəzifəli şəxs edir. Bu evimizin fəaliyyət arealı isə yanda da qeyd edildi. Kitab, kitabca, buklet və digər nəşrlərin, o cümlədən lüğət və ensiklopediyaların nəşri ilə məşğul olmaq. Diqqətinizi ona da cəlb edin ki, xural yayınları MMC 12.01.2022-ci tarixdə vergi orqanında qeyd etdiniz. 2022-ci ildə. Və dövlət vergi xidmətinin elektron portalının çıxarışı da əlavə eləmişəm çıxışın yazılı versiyasına və yenə də iqtanda qeyd edildiyi kimi 12 aprel 2015-ci tarixdə YouTube platformasında qeydiyyatdan keçirdiyi www.youtube.com Xural TV internet kanalını və Xural.com xəbər saytını təsis edir. Hörmətli məhkəmə, onu da əlavə eləmişəm ki, Xural TV YouTube
platformasında 2 aprel 2015-ci tarixdə Cumhuriyyətin keçməsini həmin çıxarışda təsdiq edir və göründüyü kimi nə 2 aprel 2015-ci tarixdə YouTube platformasında qeydiyyatdan keçirdiyi Fural TV internet kanalı nə də 22-11-2010-cu ildə yaranmış Fural Fond xəbər saytı Fural yayınları məhdud məsuliyyəti cəmiyyətinə heç bir aidiyyəti yoxdur. Yəni, Fural yayınları MMC yaranmamışdan əvvəl həm Fural.com saytı fəaliyyət göstərir, həm də Fural TV YouTube platformasında qeydiyyatdan keçmişdir və texniki məsələ kirlində olsa deyim ki, YouTube saytında kanal açmaq üçün hər hansı bir orqanda qeydiyyatın olması tələbi yoxdur. Yəni, istənilən şəxs kanal açaraq müxtəlif istiqamətli videolar paylaşa bilər və bunu tənzimləyən qanunverici norması da yoxdur. Yəni, nə qadağan eləyən, yaxud da hansısa formada qeydiyyatdan keçməsini tələb eləyən bir qanunvericilik norması yoxdur. Beləyə də əvvəz Zeynalova qarşı iddiamlar YouTube.com, Fural TV internet kanalının nə də Fural.com xəbər saytında olan materiallarla bağlıdırsa, bu platformaların heç birinin Fural yayımları məhdud məsuliyyətli cəmiyyətinə aidiyyatı yoxdur və ona vəzifəli şəxs iddiamlarının verilməsi absurd və qanunsuzdur. Hətta bir məqamı da xüsus qeyd edeyim, yazmasını qeyd edeyim. Hörmətli məhkəmə, əgər ittiham Fural yayımları MMC-nin rəhbəri kimi gəlirsə və bu MMC 2022-ci ildə qeydiyyatdan keçirsə, Şahbaz Qasımovun iddia elədiyi pul alma əməliyyatı 2021-ci ildə baş veribsə, yəni bu hansı formada bu ittiham verilir? MMC yaranmamış Əzrail Zeynalı necə bəzkəri şəxs ola bilər? Yəni bu da onu göstərir ki, ümumiyyətlə verilmiş ittihamlara belə deyək, hüquqi yanaşma olmuyor, sadəcə olaraq hansısa formada Əzrail Zeynalı ittiham vermək lazım olub və verilir. Həmçinin şəxs rüşvət alarkən bayaqda qeyd elədi, ya vəzifəli şəxs olmalı, ya da rüşvət aldığı iddia edilən şəxslər barəsində hüquq münasibətlərinin əmələ gəlməsi, dəyişməsi və ya xitam olunması ilə nəticələnə və ya nəticələnə bilən hərəkətlər etdikdə vəzifəli şəxs hesab olmalıdır. Nəticə, deyir olaraq, Əvəz Zeynalının jurnalistika fəaliyyəti MMC ilə bağlı deyilir, vəzifəli şəxs hesab edilə bilməz. Defakto, rüşvət aldığı iddia edilən şəxslər barəsində hər hansı bir hüququn əmələ gəlməsi, dəyişdirilməsi və ya xitam verilməsi yönündə Əvəz Zeynalının hər hansı bir səlahiyyəti olmamışdır, olması da mümkün deyildir. Yəni, söhbət Rasim Məmmədovdan və Şahbaz Qasımovdan gedirsə, Əvəz Zeynalı Rasim Məmmədovun nə azadlığa çıxması, nə ona ittiham verilməsi, ya onun cəzasının hansısa formada yüngülləşdirilməsi, ağırlaşdırılması, yəni hüquqi nəticə doğura biləcək bir səlahiyyətə malik olmayan şəxs olmadığı üçün də, yəni burada hər hansı onun vəzifəli şəxs olması və həmin iddia edilən məbləğin vəzifəli şəxs kimi alınması da qanunvericiliyinə ziddiyyən təşkil edir və Azərbaycan Respublikası Cinayət Məcəlləsinin 308-ci maddəsinin qeyd hissəsində nəzərdə tutulmuş vəzifəli şəxs anlayışının şərh olmasına dair Konstitusiya Məhkəməsi plenumunun 19 iyul 2013-cü il tarixli qərarına əsasən dövlət və bələdiyyə, müəssisə, idarə və təşkilatlarının, habelə digər kommersiya və qeyri-kommersiya təşkilatlarının işçiləri hüquqi şəxs yaratmadan sahibkarlıq fəaliyyəti ilə məşğul olan şəxslər yalnız hüquqi əhəmiyyət kəsb edən, yəni başqa şəxslər üçün hüquq münasibətlərinin əmələ gəlməsi, dəyişməsi və tam qorunması ilə nəticələnən və ya nəticələnən bilən hərəkətlər etdikdə vəzifəli şəxs hesab oluna bilərlər. Ancaq qeyd elədiyim kimi, nə Aydada vəzifəli şəxsdən 8 min manat rüşvət alınması iddiası, həmçində Rasim Məmmədov ailəsindən 20 min manat istəməsi barədə epizodlara nəzər salsaq, görərik ki, Əvəz Zeynallı həmin quruma, onun vəzifəli şəxsi Şahbaz Qasımov, həmçinin Rasim Məmmədov münasibətdə hüquq münasibətlərinin qeyd elədiyimiz nəticələrə səbəb olması üçün hərəkətlər etmək səlahiyyətinə malik şəxs deyildir və vəzifəli şəxsi bu, hörmətli məhkəmə, yəni sırf belə deyək, tövsifin və əməlin qanunsuz olaraq şəxsi irəli sürülməsini bağlı edir. Mən epizodlar üzrə məsələlərə toxunacağam və ilk olaraq başlayıq elə Azərbaycan Avtomobil Yolları Dövlət Agentliyi Hüquqi Şəxsinin bağlı epizodlarıdır. Yəni, iddiam məlumdur. 2021-ci il iyun ayı əvvəllərində, bir daha qeyd edirəm, 2021-ci il iyun ayında Əvəz Zeynalova müraciət edərək onların ilki mübahisənin qeyd edilən Fərhətin və Nağısla İsmailovla bağlı ictimailəşdirmək və qeyrinə əl olunmasının köməkliyi göstərməsini xahiş edir və güya da
Əvvəl Zeynal bundan sonra Aydaya yaxınlaşaraq orada məlumat var. Ancaq elə iş materialları və məhkəmə istintaqı zamanı dindirilmiş şahidlərin ifadələri, suallara verdikləri bütün cavablardan iddianın əsas olduğunu söyləyir. Şahbaz Qasımov rüşvət almaq dırnaq arasında əməliyyatının 25-22-20-ci ilə baş verdiyini iddia edir. Ancaq hansı səbəbdən, hadisədən 18 ay sonra, məsələ Zeynalı həbs edildikdən sonra bu barədə prokurorluğa ərizə verməsinin səbəbini izah edə bilmir. Dəfələrlə sual verir. Niyə həmin vaxt ərzində müraciət eləməliyik? Yaxud ondan sonra müraciət eləməliyik? Ancaq belə deyil. Sırf ziddiyyət deyil, ifadələr, ziddiyyət cavablar və ağla baxar və məntiqli bir cavabını ala bilmir. Şahbaz Qasımov məhkəmə çəkişməsində olduqları Nara İsmailovun işi ilə bağlı məsələlərin ismailəşdirilməsində niyə narahat olduğunu, əgər əvvəl Zeynalovun əməlində qanunsuzluq olursa, bu barədə bir mazur orqanlarını və məhkəməyə müraciət etməmələrinin səbəbini və şəxsə özünə aid olmayan, Aydanın fəaliyyətinə aid olan məhkəmə məsələsinə görə şəxsi müalicəsi ilə əlaqədar yığılır və həmin təsadüfən, yəni ki, dırnaq arasında təsadüfən, üzərində olan vəsaiti niyə əvvəl Zeynalova verməsinin məntiqli səbəbini izah edə bilmir. Məhkəmə istintaqı zamanı dindirilən Qasımov qeyd edilən və digər xüsusatlar bağlı ziddiyyətli və həqiqətlə uyğunluq təşkil etməyən cavablar verir. İddiama görə, əvvəl Zeynalov Şahbaz Qasımov dedik ki, 8000 məbləğində pul vəsaitinin ona verildiyi halda rəhbərlik etdiyi internet xəbər portalında xidməti vəzifəsinin icrası ilə əlaqədar Şahbaz Qasımovun və dövlət agentliyinin digər vəzifəli şəxslərinin xeyrinə edəcəyi hərəkətə görə, yəni Nara İsmailovun işi ilə əlaqədar bir verilişlər hazırlamayacağı bəyənilə alıb. Ancaq Şahbaz Qasımov məhkəmədə ifadə verərkən suallara cavabları dəfələrlə təkrar etmiş ki, Əvvəl Zeynalı 25-2021-ci'dən sonra da ailənin fəaliyyəti ilə bağlı tənqidi materiallar yayınlanmışdır və həqiqətən də bu qədər məhkəmə bu istənilən vaxtı internet üzərindən YouTube-da Əvvəl Zeynalı'nın işlərini qalsaq görərik ki, həmin tarixdən sonra da ailənin bağlı və şəhətlərinlə bağlı tənqidi materiallar dərəcə olunur. Ancaq həmin vaxtdan Qərəz Zeynalova qarşı qərəzi mövqeydə qalmışlar və bu qərəz 18 ay sonra özünü Şahbaz Qasımovu ərizəsi şəkildə özünüzə vermişdir. Yəni, həmin qərəzin nəticəsi olaraq Şahbaz Qasımov məhz əvvəl Zeynalı həbs olunduqdan sonra gəlib ərizə verir. İddianın bu epizod üzrə sübutları nədən ibarətdir? Qeyd olunur ki, Azərbaycan Avtomobil Yolları Dövlət Agentliyi Hüquqi Şəxsin Hüquqi Təminat və İnsan Resursları İdarəsinin rəisi Qasımov Şahbaz Əliovun Jurnalist Əvvəl Zeynalova tapdıq oğlu tərəfindən tədaqorfu gəlməklə xidməti otağında 8000 manat məbləğində pul almasına dair 21 noyabr 2022-ci tarixli şikayət ərizəsi var. Yəni, şikayət ərizəsindən başqa əlavə bir sübut qismində yalnız bir məsələ qoyulur. İstintaq zamanı Əlioğlundan daxil olmuş müraciətin və sonuncunun şahid qismində verdiyi ifadəsinin düzgünlüyün yoxlanması məqsədilə və Zeynalının istifadəsində olmuş mobil telefon nömrəsinə dair telefon danışıqlarının Azərbaycan mobil operatorundan alınır və baxış zamanı istintaq qeyd edilir. Müəyyən edilmişdir ki, təqsirlənilən şəxs Zeynalov Əvəz Tapdıqovun ifadəsində olmuş filan sahibi mobil telefon nömrəsinin antenası 2021-ci il ərzində yalnız 25.06.2021-ci tarixdə saat 16.58-dən 18.44-də də olan müddət ərzində Bakı şəhəri, Biləcəri qəsəbəsi, Dəmir yol xəstəxanası 3-cü dağlı küçəsi adlı ünvanda yerləşən antenanın dairəsində qeydə alınmışdır. Burada mən yenə də tam istintaq materiallarında var, hörmətli məhkəmə çıxışa da əlavə etmişəm və həmin Azərsel-dən alınmış məlumatlarda İstintaq orqanının iddiam haqqında qeyd elədiyi kimi yalnız həmin tarixdə olması deyil, digər tarixlərdə də Əvvəz Zeynalının həmin ərazidə olması öz əksini tapmışdır. Bunu hörmətli prokuror da dəfələrlə çıxışında qeyd elədi ki, yalnız həmin tarixdə olur. Amma gəlin baxaq, əgər iş materiallarında bu elan olunub. 2021-ci il 07-22, yəni yılın 22-sində Əvvəz Zeynal 14-42-47-də olub həmin anten dairəsində. 07-24-2020, yəni iyul ayının 24-2020, 14-2-32 saniyədə olubdur həmin anten dairəsində və bundan başqa da mart ayında da yeni ilə Əvvəl Zeynalı həmin anten dairəsində qeydə alınmışdır. Bu da onu göstərir ki, yəni bunun səbəbini ilk olaraq izah edək.
Əvəz Zeynallı özü də qeyd elədi ki, həmin yoldan gündəlik olaraq istifadə etdi və deyərək etdiyi zamanda digər formalarda həmin ərazinin keçməsi mümkündür. Həmin siyahı çox da olabilir ki, Əvəz Zeynallı oradan keçməsi daha çox olabilir, yəni sırf həmin mümkündür. Sadəcə, o da məsələn nədən var ki, anten, həmin anten məlumatı, o halda qeyd alır ki, şəxs həmin anten dairəsində olduğu zaman mobil telefondan ya zəng yaxud da SMS vasitəsilə istifadə edərsə anten məlumatını bilir. Əks halda 100 dəfə də oradan keçsin, anten məlumatı şəxsin həmin ərazidə olduğunu göstərir. Yəni bu epizod Zeynal Sürmüşik daha müzələ başqa heç bir dəyər olmadan, yalnız ərizə verən şəxsin və əvvəl Zeynal olan anten məlumatlarını mütəbər olmaq. Ancaq nəzərə alsaq ki, əvvəl Zeynal olan tənqidçi jurnalist olaraq daim aydan fəaliyyətini tənqid etdiyinə bu durum ona qarşı qərarı olmuşdur. Və bu qərarın nəticəsi olaraq əvvəl Zeynal olan hüsrəlindən sonra qurumun rəhsusu baş prokurorluğu ərizə verərək 18 aylığa ondan müşrət aldığını etdiyir. İstintaq orqanında bu gecikmiş ərzəni dırnaq arası doğrulamaq üçün anten məlumatlarını mötəbər sübut kimi işə əlavə edirlər və qeyd edilir ki, Zeynal Oğraq Tatlıqoğlu'nun istifadəsində olan məlumat 16.58'dən 18.44'də ön ərazisində olur. Hürmətli məhdudur, bu həmin qeyd elədiyim dırnaq arası sübutla bağlı daha bir sözü diqqətini çəkmək istəyirəm. Bakı şəhər Biləcəri qəsəbəsi dəmir yol xəstəxanası da 3-cü dağlı küçəsi adlı ünvanda yerləşən həmin antenin ərazisində yerləşir. Və orada bulaq restoranı var, orada müxtəlif yaşayar yaxud da xidmət obyektləri var. Hətta belə deyək, mən satış keçirmişəm, müxtəlif maşın üzərlər içində yerləşir. Yəni şəxs istəndən başqa səbəblərdən də orada ola bilər, yaxud yol keçə bilər. Həmin vaxt telefondan zəng gələ bilər, yaxud da orada restoranda oturur, sonra yediyi vaxt kimlənsə danışırdı və təbii olaraq anten bu şəxsi orada qeydə alacaq. Və beləliklə, Əvəz Zeynalın həmin anten məlumatlarının həmin ərazidə olması, onun aydada olması, yaxud Şahbaz Qasımovla görüşməsi, ondan rüşvət almasını sübut edən mötəbər dəlil hesab edilə bilmir. Hətta digər bu sübutlarla təsdiqini tapmalıydı, mötəbər sübutlarla. Əvəz Zeynalovun inzibati əraziyə daxil olmasını təsdiq edən müvafiq qeydlər yox. Hörmətli məhkəmə. Publik böyük bir şəxs olsa da dövlət qurumudur və İskəndən dövlət məsələsinə, hətta özəl məsələlərə daxil olanda qarşı tatlı bir postla rastlaşır. Polis əməkdaşı, mühafizə ki, hər hansı bir şəxs dayanır, kimin yanına gəlmişsən, ən azı qeyd edir, şəxsiyyət vəsiqəsi alır. Şəxsiyyət vəsiqəsi onun adını qeyd edir və kimin yanına getdiyini qeyd edir. Əvəz Zeynalovun həmin vaxtı olaraq binaya daxil olmasının təsdiq edən, yəni qurumun özünün əməkdaşları da burada şahid qismində ifadə verilən zaman dedilər ki, belə bir qeydiyyət yoxdur və aparılmır. Həmçinin, əgər elə deyək, Əvəz Zeynalov orada olmuşdursa, bunu yalnız Şahbaz Qasımov ərizə gələn şəxs deyilir. Ən az olunur, belə deyək, koridorda kimsə görə bilər deyil. Gəlbəki Şahbaz Qasımovun bir kasibəsi var, yəni yanına bir qonaq gəlibsə, jurnalist gəlibir, yəni ki, bir çay yoxdur. Yəni, bir şahid də təqdim edə bilmədilər ki, Şahbaz Qasımovdan başqa bir adam desin ki, Əvəz Zeynallı orada olur. Yəni, yalnız, belə deyək, bir şəxsin ərizəsi və anten məlumatının eyni ərazidə, şəxslərin həmin eyni ərazidə olmasının yəni, bağlı əgər biz mötəbər kimi sübut qəbul edəsək, hörmətli məhkəmə və hörmətli prokuror hamımıza eyni iddiamı verə bilər. Buradan çıxıb bir şəxs deyə bilər ki, Eldar Həmzəyev. Mən Həmzə bir falan. Siz də jurnalistlər kimi. Üzr istəyirəm. Eldar Həmzə, elə Əvəz Zeynalovun işinin həll olunması üçün məndən 50 min manat pul istədi. Gedir prokurorluğa ərizə yazır və təbii olaraq hamımızın anten dairəsi bu deyilə burada göstərir. Mən kifayət edir o halda Eldar Həmzəyev istiqamı deyilir ki, çox alıb, yaxud da rüşvət rədini qəbul edir, yaxud da rüşvət alınmasını təşkil edir. Yəni, bir şəxsin ərizəsi və anten məlumatı ilə şəxsi ağır cinayətli istiqam edilmək ən azı qanunsuzluqdur və iddiamın əsaslılığını bir daha sübut edir. Və beləliklə, Əvvəl Zeynalov 25 iyun 2021-ci tarixində aydada olmasını, onun Şahbaz Qasımovun otağında olmasını, ondan polis dəyə almasını sübut edən heç bir sübut yoxdur və bu epizod üzrə
bir mənalı şəkildə Əvəz Zeynaliyə bəraət verilməli. Məmmədova Mehriban İslam qızının ilim məqnadlarında rüşvət alınması zorlu üzrə qurulmuş iqtamatlar, nəzər salar. Deməli, bu məlumdur, təkrarlamaq istəmirəm, haqqına sakində gedə məlumat yayılır və hadisələrin kronologiyasına da baxandı. İqtamın Əvəz Zeynalova münasibətdə tamamilə əsasız olduğu məlum olur. Əvəz Zeynalın səsi ilə müşahidə edən video yayılıqdan dərhal sonra Rasim Məmmədov, vəkili irtisadlı, günün səsi infoya açıqlama verir və deyil. Mən bu xəbəri oxuyandan sonra Rasim Məmmədov ailəsi ilə əlaqə saxladı. Ancaq onlar bu iddianı bir mənalı olaraq təqdir etdi. Yəni ifadəsində heç bir kullanış söz etdi. Ailə bu xəbəri görəcək üçün narahat olur. Orada Rasim Məmmədovun günahsızlığını özündə əks etdirən konkret sənədlərdən söhbət gedir. Əvəz bəy də həmin sənədləri qaytarmalıdır. O Elçin Sabirovun azadlığı olarkən heç bir təsirə, təzyiqə məruz qalmadan özünün şəxsən verdiyi və əlavə eləmişəm 7 sentyabr 2022-ci tarixdə Elçin Sadıqov adlı profilin, özünün şəxsi profilində yayıb və hətta belə bir başlıq qoyub özündə ki, qara piyarlar başladı. Yayılan məlumatlar həqiqət deyil, tam qaranlıq. Bir daha qeyd edirəm ki, Elçin Sadıqov bunu 7 sentyabrda həmin video yazılandan dərhal sonra öz iradəsi ilə deyib, açıqlama verib və özü də paylaşır. Və Əvəz Zeynalov da həmin vaxt mətbuat açıqlamasında deyib ki, sabah bu barədə özü geniş açıqlama verəcək və bu məlumatlar da hörmət məqib. Burada qeyd elədiklərim iş materiallarındadır var. Yəni, istəmən vaxt tanış olmalıdır. Və Əvəz Zeynalov da bir gün sonra Fırat evində çıxış edərək hər hansı pul istəmədiyini və almadığını iadə ifadəsi sənədlərə aid olduğunu qorulur. Həmçinin, bir neçə gün bundan sonra Əvəz Zeynalı saxlandı, Elçin Sadıqov saxlandı və Elçin Sadıqov bir neçə gün həbsdə qaldıqdan sonra 180 bayaq qeyd elədiyim açıqlamadan 180 dərəcə fərqli ifadə verərək barəsində seçilmiş həbs qətimkan tədbirini dəyişdirilərək azadlığa çıxmağa nail oldu. Həmçinin, disintarın sonrakı dövründə bir-birinlə zil 4 fərqli ifadəsi də Elçin Sadıqovun və Güya Rasim Məmmədov ailəsindən 20.000 manat alaraq Əvəz Zeynalıya verdiyini, daha sonra öz vəsaiti hesabına qaytarması barədə ifadə verməklə barəsində cinayət işinin ayrılmasına və naməlum statuslu bir cinayət işindən asılıq vəziyyətdə qaldı. Yəni, biz hələ də bilmirik ki, Elçin Sadıqov barəsində ayrılmış cinayət işində onun iddiamı nədən ibarətdir və nəticə barədə də heç bir məlumat verir. Bu cinayət işidir. Elçin Sadıqovun, bizim hal-hazırda atılan cinayət işidir. Elçin Sadıqovun adı şahid siyasında qeyd edilsə də o məhkəmədə şahid ifadəsi verməkdə imtina etdiyini, bunu eyni cinayət işində təqsirlənilən şəxs qismində olması, cinayət işi ayrı icraata keçirilsə də hələ də statusunun təqsirlənilən şəxs olduğunu və verəcəyi ifadənin onun əleyhinə çevrilə biləcəyi ilə izah edir. Qeyd etməliyik ki, bu iddianın da tamamilə əsasız olduğu həm iş materialları, həm də məhkəmə istintaqı ilə təsdiqini tapıb. Bir, iş materiallarında Qural.com saytında Rasim Məmmədov barəsində yer alan məqalələr daxil edilib və bununla da güya Əvəz Zeynalovun onun ailəsindən vəsait alması üçün zəmin olduğu qənaəti yaratmağa çalışırlar. Ancaq həmin məlumatlara diqqət etdikdə görünür ki, və iş materiallarında da var, hamısı tam haqqında da var, hörmətli məhkəmə. Bütün yazılar informasiya xarakterlidir. Rasim Məmmədovun barəsində olan cinayət işi ilə əlaqədar məhkəmə proseslərindən ki orqanlarında yayılan məlumatlardır ki, digər media orqanlarını istinadla bilir. Həmçinin məqalələrdə təhqir, işgüzar nüfuza xələl gətirmə halları yoxdur. Rasim Məmmədovun ailəsinin iddia etdiyi kimi Əvəz Zeynalı öz çıxışlarında onları təhqir, təhqir etsəydi, yaxud işgüzar nüfuza xələl gətirən məlumatlar səsləndirsəydi, bununla bağlı məhkəməyə müraciət edilərdi, ancaq belə bir müraciət də olmadı. Müraciət yayılan gün vəkilə belə bir halın olmadığını deyən Mehriban Məmmədovanın bir gün sonra tamamilə fərqli yöndə ərizə yazması, bu bir kəskin ziddiyyət təşkil edən iki ayrı-ayrı izahat verməsi, ziddiyyətlər də nədən ibarətdir bu məhkəmə prosesində də bu araşdırıldı. Əskinasların nominalı sayı kim tərəfindən Gəhirmir Baxşəliyev, Yəhər Sadiq Həsənov kimi ziddiyyətli ifadələr verdi və nəticədə də iş materiallarının göründüyü kimi iki ayrı-ayrı bir-birinə ziddiyyət təşkil edən cəhd qərarı var. Və bu epizod üzrə ifadə verilən şəxslərdən heç biri Əvəz Zeynalıya münasibətdə şahidi edə bilmir. Əvəz Zeynalovun hər hansı vəsaiti istəməzdi və ya almasının şahidi olmadıqlarını, bu
bu barədə digər şəxslərdən eşitdiklərini bildirir. Belə ki, istintaq zamanı şahid qismində dindirilmiş və məhkəmədə ifadə vermiş Fətullah Beynoğlu Emnoğlu ifadə ərazisində göstərmişdir ki, Əvvəl Zeynalov, Qasim Məmmədovun ailəsindən polis qəmərsinin vəkil Elçin Sadıqovdan işin. Daha sonra Mehriban Məmmədova da ona bölünür ki, Elçin Sadıqovun təşəbbüsü ilə Əvvəl Zeynalıya buldur. Məhkəmədə dindirilən zaman müdafiə tərəfinin sualına cavab olaraq Fətullah bildirdi ki, Zeynalovun polis deməsi və ya almasının şahidi olmayıb, bu barədə Elçin Sadıqovun dediklərini inanır. Hətta mən ona sual verdim ki, indi də inanırsınız mı? Dedi, mən görmədiyim, şahidi olmadığım şeyə dəqiq cavab verə bilmərəm. İstintaq zamanı həmçinin şahid qismində dindirilmiş Məmmədova, Nəcəbova, Mehriban İslamovla bildirib ki, yazıların və çıxışların dayandırılması müqabilində Əvəz Zeynalova pul verilməsi təşəbbüsü Elçin Sadıqovdan gəlib, Əvəz Zeynalova ondan pul istəməyi, pul almayı, Əvəz Zeynalova pul verdiyi barədə yalnız Elçin Sadıqovun dediklərinə əsasən ifadə verir. Həmçinin şahid qismində dindirilmiş Məmmədov Rasim Hikmətoğlu, Həsənli Sadiq Ayrınoğlu, Baxşəliyev Emir Bayramoğlu, Ümbətov Səxavət Adiloğlu ifadələrində Əvəz Zeynalovun Rasim Məmmədov ailəsindən pul istəməsinin və almasının şahidi olmadıqları halda bu barədə üçüncü şəxslərdən eşitdiklərinə əsasən ifadə verirlər. Hörmətli məhkəmə, Cinayət Prosessual Məcəlləsinin 126.3-cü maddəsinə əsasən şübhəli təqsirlərin bənzərləsəmiş şəxsin və ya şahidlərin cinayət prosesini həyata keçirən orqana özgənin sözlərindən verdikləri məlumatlar sübut kimi istifadə edilə bilməlidir. Bu qanun bir mənalı tələbidir. İstisna hal yalnız vəfat etmiş şəxsin sözlərindən alınmış məlumatlar məhkəmənin qərarı ilə sübut kimi qəbul olunmaqdır. Cinayət Prosessual Məcəlləsinin 4.3-cü maddəsinə əsasən ədalət mühakiməsi həyata keçirilərsə sübutların mümkündür həmin anda qüvvədə olan Azərbaycan Respublikası Cinayət Prosessual Qanunvericiliyinin müxtəlifatına uyğun olmalıdır. Və burada mən qeyd eləmişəm hörmətli məhkəmənin yazılı təqdim edəcəm. Cinayət Prosessual Məcəlləsində qanunvericiliyin digər tələblərinə əsasən Məmmədova Mehriban İslam qızı, Fətullayev Yenoğlu Emin oğlu, Məmmədov Rasim Hikmət oğlu, Həsənli Sadiq Aydın oğlu, Baxşəliyev Emin Bayram oğlu və Ümbətov Səxavət Adiloğlunun ifadələri sübutlar siyasından çıxarılmalı və məhkəmə uşaqlıq otağında xahiş edilmək bu məsələyə qiymət versin. Həmçinin cinayət işi üzrə iddiam haqqına əlavə edilmiş məhkəmədə dindiriləcək şəxslərin siyasında Elçin Sadıqov adı şahid kimi qeyd edilsə də iş materiallarında Sadıqov Elçin əli olmuş şahid ismində dindirilməsi barədə hər hansı bir protokol, izahat, ifadə yoxdur. Yalnız təqsirlənən şəxsində ifadə verir. İddiam haqqında da Elçin Sadıqovun məhz təqsirlənən şəxs qismində ifadəsi əlavə edilir. Və cinayət prosessual məcəlləsinin 91.5.10-cu maddəsi əsasən təqsirlənən şəxsin ifadə izahat vermək özünə və yaxın qohumlarına qarşı izahat verməmək və ümumiyyətlə izahat verməkdən imtina etmək mümkün nədir? Elçin Sadıqov özüm də dediyi kimi həmin təqsirlənən şəxs qismində olan immunitetindən istifadə edir və özünün əleyhinə ifadə verməməklə digər şəxsi tam altında qoyur. Və ona görə də xahiş edirəm ki, Elçin Sadıqovun da ifadəsi sübutlar siyasından çıxarılmalıdır. Əvəz Zeynalın Mehriban Məmmədovdan hər hansı bir vəsait istəməsi, alması və sahib xüsusatlar təsdiq edən hər hansı bir sübut iş materiallarında yoxdur. Güya sübut kimi iş materiallarına əlavə edilmiş sənədlər, anten məlumatları, kameralardan avtomobillərin görüntüsü, Əvəz Zeynalovla Elçin Sadıqovun harada görüşməsini təsdiq edən doları sübutlar, yuxarıda qeyd etdiyimiz xüsusatların heç birini təsdiq edilmir. Yəni, Əvəz Zeynalovla Elçin Sadıqov ay ərində yəqin bir neçə dəfə görüşüblər, çünki vəkil olur və onların haradasa görüşməsini təsdiq edən kamera görüntüsü, anten məlumatları, yaxud da avtomobillərin hərəkət, şəxslərin hərəkət trayektoriyasının hər hansı bir qorunu sunuldu, hələ Elçin Sadıqovun Əvəz Zeynalıya görüş əsnasında pul verir, deyilmədiyini sübut edilir. Hörmətli məhkəmə, və bu epizod üzrə də xahiş edirəm, bəraət hökmünün çıxarılması üçün da qeyd edirəm. 312-1-ci maddə üzrə ilk olaraq nəzarət zəfər və ittiham məlumdur, yəni nüfuzal verilərək cinayət əməlidir. Ancaq iş materiallarının, məhkəmə istintaqı zamanı dindirilən şahidlərin ifadələrindən də məlum olduğu kimi, Əvəz Zeynalov bu məsələyə heç bir aidiyyəti yoxdur. Bu epizod üzrə adı çəkilən şəxslərdən Əvəz Zeynalov, Elmur Şükürovdan başqa heç kimi tanımır. Həmçinin şahidlərin də
hər bir ifadələrini təsdiqləyiblər ki, onlar ədəzinə olur. Tanımırlar, onunla hesab görüşməyiblər. Hər hansı bir məsələnin həll edilməsi üçün ona hər hansı bir vəsait verilmişdir. Bu, cinayət məcəlləsində, sifat hissəsində qeyd olunur ki, 12-ci maddə bunu sadara vaxtlanmaq istəmirəm və Zeynalov münasibətdə həmin tərkiblərin heç biri yaranmır. Bir, əvvəl Zeynalov jurnalist. Hər hansı bir vətəndaşın müraciətlər sırasında dövlət qurumuna müraciət etməsi qanunsuzluq deyil, əksinə qanun tələb edilir. Jurnalistin borcudur ki, əgər vətəndaş dövlət qurumunun yaxud vəzifəli şəxsin onun hüququnu pozması ilə bağlı, məsələn, qanuni halda yaşayış sərhəsinə, qeyri-yaşayış sərhəsinə dəyişdirilməsindən imtina edilməsi. Bu barədə kimə müraciət edirsə, həmin müraciət əsasında material hazırlanırsa, kim orqanının borcudur ki, həmin quruma yaxud vəzifəli şəxsə müraciət edilir, onun bu məsələyə mövqeyini öyrənsin, vətəndaşın problemin həlli üçün müvafiq tədbirlər atmasını istəsin. Qanun vericisi nəyin ki, onu qadağan edilir, hətta onu bir vəzifə kimi jurnalistinin üzərinə qoyur. Əvvəl Zeynalov, Nəzakət Cəfərovanın məsələsində hər hansı bir vəzifəli şəxsin qanunsuz qərarla qəbul etmək barədə müraciət edilməyib. Bu məsələ ilə bağlı araşdırma aparılmış və qərar qəbul etmiş şəxsin Sumqayıt şəhər icra hakimiyyətinin 2-ci şöbəsinin rəisi baş memur Adil Qudatov və digərlər məhkəmədə bildiriblər ki, Nəzakət Cəfərovanın müraciət əsasında məsələ araşdırılıb və məhz tələb qanuni olduğu üçün müsbət həll edilib. Beləliklə, Əvvəl Zeynalov bu məsələnin həllində hər hansı bir vəzifəli şəxsi qanunsuz təsirinin olmaması təsdiqini tapır. Əgər yəni şəxslər özləri deyirlər ki, bu iş qanuni isə, Əvvəl Zeynalı iqtamda qeyd olunduğu kimi, hansı qanunsuz qərarın təsir olunması üçün kimə hansı təsiri göstərmiş və bu da nüfuz alverinin tərkibində var. Eyni ilə Salman Nəsrullayev edir. Və burada da nüfuz alverindən söhbət gedir, ancaq iş materialları və məhkəmə sınırları zamanı nələr məlum olur? Əvvəl Zeynalov bu işdə adı çəkilən şəxsləri tanımır və adı çəkilən şəxslər də onu tanımır. Yəni şahid ifadələrindən təsdiqləndi. Zeynalov hər hansı formada icra başçısı Əziz Əzizov əlaqə saxlamayıb və başçısının dediyinə görə Elnur Şükürov ona Əvvəl Zeynalovun qolum olduğunu deyib. Ancaq icra başçısı Elnur doğru dediyini dəqiqləşdirmək üçün heç bir cəhd göstərməyib. Əvvəl Zeynalov ilə ən azı telefon əlaqəsi saxlayaraq belə bir xahişin olub-olmamasını soruşmaq imkanı aldığını etməyib. Və icra başçısı ifadəsini qeyd edir ki, həmin məsələ onun səlahiyyətində olmayıb. Buna görə də mənzil qarmat təsərrüfatı birliyinin rəisi Mais Məmmədova zəng edib. Elnur Şükürovun onun yanına gələcəyini, təqdim edəcəyi sənədlərə baxmasını və əgər qanuna zidd olmadığı təqdirdə ona kömək etməsini xahiş edib. Həmin günün sonunda Mais Məmmədova onunla əlaqə saxlayıb və tələbin qanuna zidd olmadığı üçün müvafiq razılıq məktubunun verildiyini qeyd edənlər. Bir daha, hər hansı nüfuz alıdır. Yəni, vəzifəli şəxsin qərarına qanunsuz təsir göstərmə olmadığını təsdiq edir. 178-2-1, 200-2-4 və 32-4, 312-2. Burada da tam məlumdur ki, Əvəz Zeynalı, Əvəz Şükürovla qabaqsın həlli də olur və Ruslan Vəliyev adlı şəxsinin 700 manatını şübhət qismində verməyə təhrik edirlər. Doğru, hürmətli prokuror bu hissədə Konstitusiya Məhkəməsinin qərarında da göstərildiyi kimi bir əməl üzrə iki iddianın verilməsinin əsassız olduğu üçün ona eləyib, ancaq bütün hallarda bu məsələdə qərarət hökmü çıxarılmalıdır. Çünki tələcüsud nədir? Yəni, etibardan sui-istifadə və aldatma yolu ilə özgənin əmlakını ələ keçirmə və ya əmlak hüquqlarını əldə etmə. Amma nə Elnur Şükürov, nə Əvvəl Zeynalov, öz hüzurdur, heç bir cinayət təşkilatı əmələ yol vermir. Əvvəl Zeynalov jurnalist olaraq icra başçısına zəng edirək, vətəndaşa tikinti aparmaq üçün süni şəkildə qanunsuz maneənin yaradılması barədə məlumat verir və bundan sonra məsələ araşdırılıb müvafiq qurumlar Ruslan Vəliyevin müraciətinin qanuni olduğu qənaətinə gələrək və bunu özləri təsdiq edirlər icra başçısına, onun problemini həll edir. Xüsusi qeyd etməyə zərurət vardır ki, bu epizod üzrə zərərçəlmiş şəxsini tanımır Ruslan Vəliyev, ümumiyyətlə Əvvəl Zeynalov tanımır, onunla hesab görüşmür, həmçinin şəxs özünü zərərçəlmiş hesab etmir. Əgər zərərçəlmiş şəxs kimi tanınmış şəxs zərər çəkmədiyini, ona verilən vədə əməl edildiyini bildirirsə, əksinə, işi həll edildiyinə görə razılıq edirsə, burada hansı da vəcib edilmir, həmçinin rüşvətə təhrik etmə əməlinə söhbətində var. Yəni, elə deyək də, biraz daha açar.
Dələduzluq o halda yaranır ki, şəxsə dəl verirlər ki, sənin üçün bu hərəkəti eləyəcəm və sonra pulu alırlar, sonra eləmir. Son dəli idi ki, mənim problemim həll olmur və dərəcəni sözünü hesab eləmir. Hürmətli məhkəmə, Konstitusiyamızın 63-cü maddəsinin 3-cü hissəsinə əsasən cinayətin törədilməsinə təqsirləndirilən şəxs özünü təqsirləndirilmiş sübutda yetirməyə borclu deyilir və Cinayət Məcəlləsinin 4-cü maddəsinə əsasən məcəllə qanun olur. Qanun qarşısında bərabərdir. Təqsirə görə məsuliyyət ədalət və humanizm prinsipi olmalıdır. Və hürmətli məhkəmə, qanunvericiliyin tərəfini məndən də yaşırmış. Ona görə də onları sadalayıb vaxt aparmaq istəmirəm. Bir məsələyə toxunmaq istəyirəm ki, deməli, Cinayət Prosessual Məcəlləsinin 42-ci maddəsi qərarın əsaslarını müəyyən edir və hansı hallarda cinayət açıq olmadıqda, əmrədə cinayət tərkib olmadıqda, cinayətin törədilməsinə şəxsi nəzarət olmadıqda və təqsirliyi sübuta yetirilməyir. Cinayət Prosessual Məcəlləsinin 350.2-ci maddəsinə əsasında həmin 42.1-ci maddədə nəzərdə tutulmuş hallardan biri olduqda məhkəmə başının nəticələrinə dair məhkəmə qərarət hökmü çıxarılmalıdır və ilkin olaraq xahiş edirəm, qeyd edilməyə əsasən Ərəz Zeynalov qarşı Azərbaycan Respublikası Cinayət Məcəlləsinin 178.2.2.4, 312.2.3.4, 32.4.3.2.2 və 312.1-ci maddələ ilə əli sürmüş insanlar üzrə qərarət verilməsi və şərt ki, qərarət verilməsi əsasında tam verilməsi barədə hökm çıxarmanızı xahiş edirəm. Növbəti məhkəmə prosesi 9 fevral saat 14-də təyin olundu.